Ötən gün həbs edilən Mikhail Saakashvili həbsxanadan tərəfdarlarına məktub ünvanlayıb. Məktubda o, tərəfdarlarını heç nədən qorxmamağa və sona qədər getməyə çağırıb. O, həbsinin Putinin sifarişi olduğunu və Rusiyadan başqa heç kimin onun həbsini tanımayacağını bildirib. Saakashvili qələbənin onların əlində olduğunu deyib. Ex-prezident azadlığa çıxmasının eləcə də Gürcüstanın azadlığının onların aktivliyindən asılı olduğunu söyləyib. Qeyd edək ki, ötən gün Gürcüstanın 3-cü prezidenti Mikhail Saakashvili Gürcüstanda saxlanılıb. Bu barədə Başnazir İrakli Qarabaşvili brifingdə bildirib. Onun sözlərinə görə, ölkənin hüquq mühafizə orqanlarında Saakashvilinin hərəkəti barədə Ukraynadan Gürcüstana qədər bütün məlumatlar olub.